Hoş gördük. Bugün kitap medeniyetinden danışacağız. Kitap almaq, kitap oxumaq bu medeniyetten. Müdriklerin sözüdür ki, kitap nesillerin bir-birinə vəsiyyətidir. Hətta bizim Qurani Kerim buyurur ki, oxu. Müəllimler deyirlər ki, kitap elmlərin nəticəsidir. Amma 21-ci əsrin mənzərəsinə baxanda görürük ki, valideynlər gileylənirlər ki, uşaqlar kitap oxumurlar. Ziyalılar qınırlar ki, adamlar kitap oxumurlar. Ötən verilişimizdə biz ana dilindən danışmışdıq və mənim qonaqlarım bildirmişdilər ki, biz ana dilində ona görə səlis, düzgün danışa bilmirik ki, ifadələrimizi yaxşı ifadə edə bilmirik ki, nitqimiz səlis deyil, yazmağımızda qüsurlar var, danışığımızda qüsurlar var. Bütün bunların hamısı kitaba bağlanır, yəni kitab oxumuruq. Əlbəttə, mütaliyə, qirayət, bu bir mədəniyyətdir, amma bu mütaliyə, qirayət, kitab oxumaq, kitab almaq, ümumiyyətlə kitab mədəniyyəti mədəniyyətin bütövlükdə problemlərini həll edirmi? Biz bugün bu barədə danışacaq. Mənim qonağım publisist İlqar Əlfoğludur. İlqar müəllim, mən sizi salamlayıram. Xoş gördük. Və dəvətimi qəbul etdiyiniz üçün sizə təşəkkür edirəm. Önce ondan başlayayım. 30 il əvvəllə müqayisə eləyəndə sizin müşahidələriniz hansı qənaətə gətirir? Biz yaxşılığa doğru mu gedirik, yoxsa pisə doğru gedirik, yoxsa artıq pisin içindəyik və bir işıq ucu da görünmür? Buyurun. Bilirsiniz, biraz polemik sualdı. Özünü yaxşı hiss eləyən adamlar, bu cəmiyyətdə, bu apavada özünü yaxşı hiss eləyən adamlar deyəcək, yox, biz qabağa getmişik. Və elə bir platforma da yoxdur ki, o qabağa gedən adamı oturdasan, bir görəsən ki, bu nə, hara gedib qabağa gedib, necə olub qabağa gedib? Kitab okumaqda getmirik qabağa, bircə onu bilirəm. Bilirsiniz, əslində son 30 ili götürsək, bu son 30 il kəsimində biz hər gün bir gün dala getmişik. İndi hərdən deyirlər ki, bunu təcili necə düzəltmək olar? Deyirəm, ki, hər gün bir gün dala getmişiksə, ümumi səviyyət var ilə deyirəm, hər gün bir gün dala getmişiksə, deməli 30 il bundan sonra bir gün qabağa getsə, biz 60 il əvvəlki vəziyyətimizə ancaq çatacaq. Ondan sonra inkişaf edə bilərik. Amma bədgüman da olmayaq, çünki bu deqradasiya prosesi bütün dünyada gedən prosesdir. Bütün xalqlar mı ondan keçib? Hər yerdə gedir. Bu dəqiqə dünyanın hər yerində deqradasiya tam sürətlə irəliləyir. İnsanlar 30 il əvvəl daha, mən sovet adamım deyirəm, elə bil ki, daha təmiz idilər. Dövlətin çəkisini hiss eləyirdilər. Dövlət, elə bilirsə o vaxt bu qədər yazan yoxdur. O vaxt da var idi. Amma dövlət seçib onun içindən elələrin çapa tövsiyə edirdi ki, onu cəmaat əl-əl oxuyurdu hamısını. Biz kitab oxuyurduk. Kitab oxumağın birinci yolu kitaba hörmətdən gedir. İlqar müəllim, mən bir şey soruşmaq istəyirəm sizdən. Sonra yadımdan çıxacaq, onu istəyirəm, soruşum sizə. Söhbət edirik də. Bax, dediniz, sovet dövrünü dediniz. Elə mən də o sualı vermək istəyirdim ki, sanki sovet dövründə mərkəzdən bir baskı var idi, nümunəvi sovet vətəndaşı yetişdirmək. O həm mənəviyyatça zəngin olmalı idi, həm kitab oxumalı idi, elmli olmalı idi, savadlı olmalı idi. Və maraqlıdır ki, biz sovet dövründə ana dilimizi daha çox sevirdik, daha düzgün danışırdıq, daha onu çox qoruyurduq. Amma müstəqillik dövründə bunu axı daha çox inkişaf etdirməliyik. Axırda heç bir baskı yoxdur sovet dövlətində, Moskvanın bir nəzarəti yoxdur bizə. Hər şey öz əlimizdədir. İndi bu nədir? Bu bununla mı bağlıdır? Yoxsa bu dediyiniz kimi ümumi bir planda gedən globallaşdırmanın nəticəsidir? Təcrübə göstərir ki, biz baskısız bacarmırıq. Gücümüz çatası deyil. Çünki sərbəst qoysaydılar sovet dövründə, tutalım, televiziyada güclü seçim olmasaydı, menyunu yuxarıdan tövsiyə eləyib hazırlatmasaydılar, bugünkü vəziyyətdən qat-qat pis olardı. Onda, bilirsiniz, televiziya qəribə şeydir. Televiziya çağırılmamış qonaqdır. Bax, radionu sən yandırıb qulağı asırsan. Tutalım, internetdə girib, sosial şəbəkəyə istəyəndə girirsən, istəməyəndə hiç istənirsən, 15 gün girmirsən. Amma elə örgəşmişik ki, evə girən kimi birinci televizor yandırır.
televizör yandırırdı. İster istemez çağrılmamış konak kimi her gün süfrenin başındaydı. Sağa gelirsen televizyonda, sola gelirsen. Özde indi biraz yaşayış bir arada yakışlaştı diye her otakta bir televizyon var. Buradan televizyondan kaçırsan gelirsen görürsen orada uşak televizyona bakır. Ha istiyorsan televizyondan kaçırsan kaçabilmirsen. Bu bir növ televizyonun telgin elediklerinin cemiyete sırınmasıdır. Ama o ki kaldı degradasiya ümumiyyətlə bütün dünyada gedir. Degradasiya prosesi bütün dünyada gedir. Özü hadiseleri izleyirsiniz ve görürsünüz ki mesela 30 yıl evvel ağlığına gelmeyen şeylerden televizyonda danışırlar. Evet. 30 yıl evvel mesela 25 yıl evvel Moped'in reklamını verende evet. Adama dehşet gelirken buna terbiyesizdi. Bunlar niye? Benim uşaklarım bakar ha buna. Evet. İndi ele kompleks yoktu. İnsanlar elə bilirlər ki, insanlar, mesela kütle deyirəm, elə bilir ki, kompleksizlik yaxşı keyfiyyətdir. Kompleksizlik etikasızlıqdır, kompleksizlik mədəniyyətsizlikdir, kompleksizlik tərbiyyəsizlikdir. Bunların hamısı kompleksizlikdən doğan şeydir. O dövrdə cəmiyyətdə böyük kompleks vardı. İnsanlar savadlı adama qulaq asırdılar, oxumuş adama qulaq asırdılar. Cəmiyyətdə kitab kultu var idi. Sizin yadınızdadır, Neftçilər Prospektində dükkan var idi. Abunə yazılırdın kitaba, nə bilim. Kağız təhvil verirdin, əvəzində kitablar alırdın. Və inandırım ki, o kitabların 99%-ını oxuyurdular. Bu dəqiqə bütün yazıçılar bir-birinə kitab bağışlayır. Onun neçə faizi aldığı, hədiyə aldığı kitabı oxuyur. Veyahut emindir ki, çok verdiği kitabı okuyurlar. Mesele burasını da okuyurlar. Yoxdur. Yoxdur. Mən belədir ki, aslında okuyup doymuş adamım. Mən orta məktəbde okuyanda bütün dünya edebiyatını okuyup tutarmışam. Orta məktəb illərində. Ondan sonra təbii ki, iş indi okumağa... Məlim, bəlkə sadəcə olaraq bilirsiniz, nəyi mən müşahidə edirəm. Zaman bizi çox qabaqlayır. Zaman çox sürətlənib. Çox sürətli şəkildə saatlar, dəqiqələr, saniyələr bir-birinə əvəz edir. Biz yəni həyatı tutub saxlaya bilmirik. Əgər lap əvvəllər zaman çox ləng gedirdisə, həyat öz axarı ilə gedirdi və biz heç qocalmağımızı, sürətlə qocalmağımızı hiss eləmirdik. Amma bu indiki zamanədə çox sürətli şəkildə qocalırıq. Zaman çox gedir, sürətli şəkildə gedir. İnsanların səbri sanki yoxdur, hövsələsi yoxdur oturub kitab oxumaq, eləmi? İndi hamı daha elədir. Qısa şəkildə nə isə sözü demək, hətta sözü deməyə belə deyirlər, qısa sözünü ifadə et, mənim vaxtım yoxdur sənə uzun zaman ayırmağa. Bəli. Bəlkə bu sadəcə olaraq bir zamana bağlı olan məsələdir. Təbii ki, zamana bağlı olan məsələdir həm də. Zamana bağlı olan məsələdir, informasiya bolluğuna bağlı olan məsələdir. Bugün hər yerdən bizim qulağımıza, burnumuza, bədənimizdə o deşik qalmır ki, oraya informasiya girməsin. Dolur, axır. Bacaran da, bacarmayan da lazım, lazımlı adamlar, lazımlı informasiya, qeyri, tamamilə lazımsız informasiya. Tərbiyəni körürüyən, tərbiyə düzəldən, aləm qarışıb bir-birinə. Aləm qarışıb bir-birinə və bunun avantqardında mən sizə deyim ki, elə televiziya gedir. Çünki siz indi izləsəz, görəcəksiniz ki, insanların 70, bəlkə də 80% televiziya alüdəçisidir. Yəni televiziyada televiziya baxan var mı? İndi YouTube'un daha çox mütəşəkkil tapdığı, inkişaf etdiyi bir vaxtda televiziya YouTube doğdu. Yəni vasitədən danışmıram mən, kontentdən danışıram. Vasitə məsələn bunu sən internetlə də verə bilərsən, birbaşa nə bilim analog yayımla da verə bilərsən, fərqi yoxdur və ya məclisdə də çıxış edə bilərsən. Söhbət kontentdən gedir. Ortaya çıxarılan kontent çox bərbaddır. Sovet vaxtında ben Sovet vaxtı çox, yəni öz cavanlığımda deyim de, Sovet vaxtının adını çəkməyir. Çox adam Sovet sözündən qıcıq qapır. Elə biləcəklər ki, biz Sovet dövrünü təbliğ edirik, onun qayıtmağını istəyirik. Çox adam qıcıq tapır elə o sözdən. Amma mən öz cavanlığımı deyirəm. Biz, ben televiziyacıyam da. Yəni, bəli, bizim izləyicilərimiz sizi dalga verilişindən tanıdı. İndiyə qədər deyirlər ki, biz İlqar Məhlimi görəndə dalga verilişi adımıza düşür. Bilsən, bax hə, bax niyə yoxdur elə bir şey? Sən niyə? Çünki olsa baxmayacaqlar. Niyə baxmayacaqlar? Niyə əgər yaxşı veriliş olacaqsa. Niyə baxmayacaqlar? Mən onu da deyim. İnsanların arasında güclü təbəqələşmə gedir. Bəli.
O öyle keçmiş dövrede bizim cavanlığımızda da gençliğimizde de vardı. Ama indi güçlü tebegeleşme gelir. İnsanların 90% ağıllı, özünden ağıllı olan şeyi istemir. Bir televizyaya çıkmaya deyirdiler ve özüm değil o kanaate gelmiştim ki televizyon aparıcısı cemiyetten bir çay kaşığı ağıllı olmalıdır. Eğer çok ağıllı olsa tabii ki onun ihtiyatı, ağıl ihtiyatı çok olmalı, zeka ihtiyatı, IQ'su yukarı olmalıdır. Ama onu sen tam göstersen, sen efirde gözün kabağında inkişaf edebilmezsin. Cemaatin gözü kabağında inkişaf edebilmezsin. Bakacaklar ki bu çok ağıllıdır. Ağıllı adamdan kim? Hansı reisin ağıllı işçiden hoşu gelir? İndiki bugünkü gerçeğimizi götürek. Azerbaycan reallıklarında olabilir hoşları gelmiyor ama hiç dünya çapında götürende ağıllı müdür öz ağıllı işçisini kıymetlendirir. O işin gedişatı için teknika bakımından olabilir. Ama söz ki meneviyata, söz ki meneviyata gedir. Söz ki değerlere gedir. Mövzu ki değerler olur. Onda hiçbir müdür özünden ağıllı işçi istemir. Bana bir dene nazir göster ki mavini heygeten ağıllı adam olsun. Yoktu. Bilirsin niye? Azerbaycan çapında ben sizinle razıyam. Yok. Ben el hesab edelim ki tek Azerbaycan yoktu. Sadece olarak göstermirler. Biraz... Olan da göstermir. Korkuraya göstermir. Teşebbüs yoktu. Bilirsin teşebbüs niye? Yoktu. Bilirsin niye? Teşebbüs cezalandırılan şeydi. Teşebbüs, Rusların bir meşhur kelamı var derin. Lübaya insativa nakaz uyuma. Yani teşebbüs gösteren adam baş hemşe ağrıyır. Bugün Azerbaycan gerçekliği belə de zorundan da ölkü. Bugün Azerbaycan gerçekliği belə. Teşebbüs gösteren adam baş ağrıyır. Çünkü iti öldürene sürüttürmezler. Sen teşebbüs gösterirsen seyrediler ki özünü de yerine getir. Bundan yaxşı nə var ki? Bundan yaxşı nə var ki? Mən təşəbbüs göstərirəm, ideya verirəm, layihə qoyuram ortaya. Bu mənim içimdən gələn bir şeydir, beynimin məhsuludur. Və əgər mənə deyirlərsə, əladır, gözəldir, qəbul edirik və onu həyata keçir. Bu, mənim özümü göstərməyim üçün, öz potensialımı reallaşdırmaq üçün gözəl imkan deyilmi, fürsət deyilmi? Niyə biz bunu qiymətləndirməyək ki? Və deyək ki, bu cəzalandırılası bir məsələ olmalıdır. O yaxşı bir şeydir. Amma mən praktikamdan danışım. Bir televizyon rəhbəri. Televizyonda yenilikler eləmək istəyən bir rəhbər. Nə kanal deyəcəm, nə adını deyəcəm. Bir dəfə məni məsləhətə çağırdı. Gəl oturaq, mən belə yaxşı işlər görmək istəyirəm. Gördüm, yaxşı şeylər deyir. Mən də ürək tərəf verdim. Biraz dedim, orasından belə eləyərik, burasından belə elə, burasından belə. Məsələ qaldı. Sonra çox qısa dönəm oldu ki, mən efirə baxmışam o vaxtlar. Mən 90-dan sonra efirə baxmamışam. Çok kısa dönem bu. Baktım, ha baktım bir şey görmedim. Bunun efirine. Bunun efirine bir şey görmedim. Sonra bir uzun müddetten sonra görüştük. Dedi ki, ben bir iki cəhd elədim. Bir iki cəhd elədim. Mənə dediler ki, neyine lazım iyi? Neyine lazım? Gedir de. Sen niye böyle eləyirsən ki? Bak bu, həqiqətən yaşanmış bir faciədir. Ve her birimizin yaşadığı bir faciədir. Birisiniz, gələ kitabın üstüne. Kitaba mən istəyirəm kitaba keçək və mən kitaba... sualı vermək istəyirəm sizə. Ana dilini bilməm, yəni yaxşı bilməməyimiz, nitq deməli səlisliyi olmaması, nitq qüsurları, yazı qüsurları, danışıq qüsurlarını kitaba bağlamaq olar mı tamamilə deyək? Ümumi savad səviyyəsinə bağlamaq olar. Kitab onun bir komponentidir. Kitab yəni kitab əslində təcrübənin, həyat təcrübəsinin və yaxud təxəyyülün ümumiləşdirilmiş formaya salmış, maddi formaya satılmış, salmış bir şeydi ki, insan yaşadıklarını yazır, sen de okursan hiç olmazsa onun yaşadıklarından ibret götürürsün. Bizde yok, bizde hamı gereği özü yıkılıp ağzı partladı ki, örgene ki, buradan böyle gitmek olmaz, buradan bu hareket edemiyor. Kitap okunması için cemiyette kitap kültü lazımdı. Kitaba müqəddəs kimi bakmak. Benim atam bir maraqlı hikayesi vardı. Adı yanında diyor hikayenin ama məzmunu belədi ki, bu bir gənc yazıçıdır, ilk dəfə kitabı çıxıb, bir dostu buna deyir ki, məni qonaq çağırıblar, belə ədəbiyyata hörmət eləyən adamdır, belə imkanlı adamdır filan, sən də mənə qoşul, gedək onlara bir söhbətə şərik ol. Bu da götürür balaca bir kitab olur, bu da götürür qoyur cibinə,
kitabı döş cibine koyar ki fürsat düşer bağışlayana Mevsa abine. Ben de bir minnettarım bundan bildiririm. Gelir oturur mecliste kabak senin yanındaysa stolların, masa stollarının hamısı eğin hündürlükte olmurdu da. Altına bir şey koyurdular. Mesela iki masa stolun baş başa koyanlar onu aldı. Altına bir şey koyurdular. Bir de ayağı ilişir süfrenin altında neyse bakır görür ki altına kitap koyuplar. Dostunun kitabı da onların arasındadır. Bunu aparan dostunun kitabı onların arasında pek pek sinesinden tutur ki öz kitabını bağışlamasın. Bak bu değerli cemiyet o vaziyetten. Senin bir Sovyet dövründe değil adamlar yoktu. Ama cemiyette bir kitap ve ziyalı kultu vardı diye bunu değerli Sovyet hükümeti bilerekten telgin edirdi. Ümumi bir Sovyet halkı yaratmak istiyirdi. Ona göre milli zeminde münakişeler yok idi. Bunlar buna hususi fikir verirdiler. Bir Sovyet halkı düzeltirdi. Nece ki indi Avrupa Birliği'nde bir Avrupa halkı düzeltmek istiyorlardı. Ben onlara bakanda sadece gülmeyim gel. Çünkü biz o yolu keşmiş ya. Gülmeyim gelir ki bunlar pullarından imtina edip bir pul koyuplar. Medeniyetlerinden, özüne mehsusluklarından imtina edip hamısı bir Avrupa özüne mehsusluğu kesb edipler. Ve mesela temperamentli İspanlan, Portugalyalıyan, Skandinavyalı nece bunlar bir kazanda kaynayabilir? Mümkün değil. Onlar soyuq təbiyyatlı, bunlar qaynar. Onlar qazanla qaynamırlar da, İlqar müəllim. Yox, yox, qazanlı. Sadəcə olaraq iqtisadi məsələlər deyil, geosiyasi məsələlər də onları birləşdirir. Siyasi, iqtisadiyyət, mədəniyyət, hamısı bir yerdədirsə, niyə bunlar hamısı birdən gender bərabərliyindən danışdılar və indi geylərin uyğunluğundan danışdılar? Hamısı birdən, eyni ağızdan, eyni aydan. Hamısı mərkəzdən idarə olunur. İnsanlar idarə olunmasa çətin məsələdir. Amma idarə eləyənin belli bir məqsəd olmalıdır. Ve məqsəd yaxşı olsa yaxşıdır. Bəli. İndi onlar mesela biz de Sovet dövründə bilsin bir-birimizin arasında fərq görmürdük. Yani bilir diye mən Azərbaycanlıyam, sən tam Rusan, o ermənidir, bu Tatardır, bu filandır. Ama ölkə sərhəddindən çıxanda biz olurduk Sovet vətəndaşı. Yani unifikasiya həmişə olub. İndi də Avropada həmən proses gedir və artıq görsən narazılıqlar başlayıb, indi ki, artıq aralanmağa başlayılır. Necə ki, bizdə o narazılıqlar gizli qalırdı və sonradan meydana çıxdı. Orada da həmən şeydir. Cəmiyyət kitabın qədrin bilməsi üçün keyfiyyətli şeylər çap olunmalıdır. Məsələn, keyfiyyət nə, məzmun mu, yoxsa dizayn mı, nə olmalıdır? Yox, yox, heç dizaynın zadın. Hərdən görsən televiziya açmaq istəyirlər, deyirlər ki, ay, full HD formatda olsun. Deyirəm, ay kişi, vallah o önəmli deyil, o dördüncü dərəcəlidir bizdə. Birinci dərəcəli orada ortaya qoyulan mövzulardır və orada edilən söhbətlərdir. O söhbət insanın ürəyindən, Sovet vaxtı Amerikan səsində qulaq asırdıq, xır-xır-xır-xır-xır, radio əlimizdə ora, bura, bura. Bəli, bəli, bəli. Maraqlandırırdı da bizi. Sən onu maraqlandıra bilmirsən, sən qızıldan don geydirir, xeyri yoxdur. Onsuz da baxmayacaq. İnsanların maraq dairələri, çevrələri fərqlidir. Bizim televiziyalarsa dalga verilişi dediniz, yadasanız. Dalga verilişi o dövrdə, Sovet demokratikləşməsi dövründə ilk qaranquşlardan biriydi. Yani. Müəllif proqramıydı. Müəlliflər özlərini qonaqlarla bərabər hüquqlu hesab edirdilər. O vaxta qədər diktor idi. Diktor yazılanı oxuyurdu. Diktor məsələn, heç bir İndi olsa diktor yoxdur. Kimin acığına gələcək ki? Diktor yoxdur. Diktor makinə kimi, necə ki insanın fikirlərini kağıza köçürən makinə var. Bu kağızdakın da efirə, təzdən sözə çevirib efirə deyən diktor vardı. Bu texniki vasitə idi diktor. Aparıcı gələndən sonra, aparıcı oldu artıq çevrildi yavaş yavaş şəxsiyyətə. Məsələn, gələn qonaqların çoxu aparıcının da fikrinə maraqlanır. Belə-belə boşuna danışanlar hamısı yol tapdı. Televiziya efirlərinə. Efirlər. İlqar müəllim, amma televiziya efirlərinə biz təbii kitaba qayıdacaq. Televiziya efirlərinə yol tapanlar sadəcə orada axı xəbərləri oxuyurlar. Yəni, bugün televiziyalara baxanda budur. Xəbər
programlarıdır, show programlarıdır. Yəni orada xüsusi olaraq belə xüsusi istedad göstərməsi yeri yoxdur. Lazım deyil. Və yaxud da ki, sosial programlardır, orada xüsusi bir intellekt göstəriləsi bir şey deyil. Bu sadəcə olaraq hamısı informasiya yükünə yüklənən, informasiya yüklənən proqramlardır. Yəni istənilən bir proqramı açırsınız, orada ancaq informasiyadır. Yəni siz dediyiniz o təhlil, araşdırma, intellekti genişlənməsi üçün, inkişaf etməsi üçün o adamları düşündürücü proqramlar çox azdır. Mən sizinlə razıyam. Amma mən bax qayıtmaq istəyirəm kitab mədəniyyətinə. Siz dediniz, Sovet dövründə biz daha çox kitab oxurduq. Mənim yadıma gəlir ki, mənim bir rəfiqəm var idi. O, atası bir zavod rəhbəri idi. Yəni, imkanlı adamlar idilər. Mən onların evində kitab rəfi görmüşdüm. Yerdən tavana qədər uzanan bir kitab rəfi. Və içində, içində də çox gözəl qızılı hərflərlə cildində, yəni üz qabığında qızılı hərflərlə yazılan kitablar idi. Qəşəng belə dizaynı zadı yüksək səviyyədə olan Avropa yazıçılarının ədəbiyyatı idi. Dünya ədəbiyyatı və təkcə dünya yox, Azərbaycan ədəbiyyatı da vardı. Nizami Gəncəvi, Füzuli, mən onları da görmüşdüm. Mən bir dəfə soruşdum qızdan ki, bu kitabları oxumusunuzmu? Ya oxuyursunuzmu? Dedi, yox, biz onu bəzək üçün qoymuşuq ora. Yəni, Sovet dövründə də hələ çox oxuyan yox idi. Müəyyən kəsimdə münasibət elə idi. Əslində, kitabın evi elə o vaxtdan, kitab anturaja çevriləndə kitabın evi kitab dekorasiyaya çevriləndə kitabın evi yıxıldı. Kitabın evi yıxıldı. Məsələn, mən atamın bəzi kitabları yoxdur. Kitabxanaya gedirəm, onu tapanda görəndə ki, əllə tikilib cırıq-cırıq olub, adamın rəyinə fərəh gəlir. Deməli, oxunub ki, bu cırılıb. Oxunub ki, cırılıb. Amma düz deyirsən, evlərdə bəziyirdilər. Amma oxuyana da var idi. Yəni, mən demirəm ki, hamı o cür düşünürdü. Hamının bəzəyə ihtiyacı yox idi. Bəzəyə ihtiyacı yox idi, bəli, oxuyurdu. Mən sizə bir dənə faktı deyim, amma bu artıq bizim müstəqillik dövrümüzdə baş verdi. Bizim çox hörmətli bir alimimiz var idi, Oktay Əfəndiyev, şərqşünas, tarixçi. Mən onun, onlar haqqında o və onun yoldaşı var idi, çox hörmətli filoloq Türkan xanım Əfəndiyev. Mən onlar haqqında bir film hazırlamışdım. Onların evlərinə getmişdim. İki otağın ikisi iki otaq, mən sizə deyirəm ki, yerdən tavana qədər bütün divarlar kitab şkafı idi. Oktay müəllim rəhmətə gedəndə kitabların çox böyük hissəsini, yəni əsas bir hissəsini kitabxanaya bir hədiyə etdi və Milli Elmlər Akademiyasının kitabxanasında Oktay Əfəndiyev fondu var. Çox qiymətli kitablar var orada. Həyat yoldaşı da sonra köçdü, getdi qızının yanına və o kitabları siz təsəvvür eləyin, biz, yəni mən və yoldaşım kitabxanalara paylaya bilmədik, götürmədik kitabları, götürmədilər heç biri kitabları və evi alan adam o kitabları bir həftəmi, iki həftəmi, bir ay, iki ay gözlədi, biz heç cür yerləşdirə bilmədi o kitabları içirə. Və o kitabları tulladılar, sadəcə olaraq həyətə zibil yeşiyinin yanına düzmüşdülər. Amma çox sonra bizə bir nəfər məsləhət demişdi ki, siz qərək onları həbsxanalara paylayaydınız, danışardınız həbsxana rəhbərliyi ilə ki, dustaqlar heç olmasa boş saatlarında onlar üçün oxumağa orada kitab olsun. Təbii, indi bu çox sonradan meydana çıxan bir ideya oldu, gecikmiş bir ideya idi. Bugün çoxlu kitablar nəşr olunur. Nə yazırlar? Demək olar ki, hamı kitab yazır, hamı. Yazmayan yoxdur. Nə yazılır? İndi yazmayanları baxmaqla saymaq olar. Bir vaxtlar yazıçımız Anar bir dəfə dedi ki, Azərbaycanda 7 milyon şair var. İndi mən biraz interpretasiya eləsəm, deyərək 7 milyon yazıçı var. Publisist var, yazırlar. Nədən yazırlar? Oxunur mu o kitablar? Mövzu nədir? Arzu xanım, mən o həbsxana məsələsinə qayıdım. Başıma gələn bir əhvalatdır. Bir qurumların birinə getdiyim eyvanları, rəhbərin eyvanı küçəyə baxırdı. Elə belə baxdım ki, eyvanda, özə payız idi, eyvanda kitabları qalaqlanıb, yağış da yağır üstünə. Mən onda avtoritet qəzəti buraxırdım. Biraz bu cinayət aləmi, nə bilim, həbsxana mühiti zat, bunlar nə əlaqəli idi. Getdim, axşam fikirləşdim evdə, getdim səhər bir də onun yanına, o da sağ olsun, yaxşı qarşıladı. Dedim ki, bəs, müəllim, siz də eyvanda mən kitablar gördüm. Haradasa bir kamaz kitabı idi, bir kamaz başını dolusu kitab. Onlar mən bunları aparım, həbsxanaya bağışlayayım. Dedin, yox olmur ki.
Ne olmuş ki kalmışım değil. Atada binmeyip binmeyin neyin yani. Bir kamaz onu taşıdık, yükledi, yapardık, verdik 11 numaralı cezaevine. Onlar da memnuniyetle kabul edildiler. İntihası vaktim olmadı ki o kitapların içinde 5-6 tane özüm için seçim. Hmm. Bak, Burak Gavuz Yefron'un ensiklopedik neşirleri, Puşkin'in ilk bırakılışı, yübileyi bırakılışı. En köhne kitap 1763 yılıydı. 1760'ın en köhne kitap. Tezelerdeki esrin evveli. 20. esrin evveli. O Hansı Elifbay'la yazdı bu 1700. yılda bırakılan. O Ruslar, Rus kitap. Rusçaydı o kitap. Öhele, öhele, öyle bir öykümü yazılan herif vardı. Herden gece yuxuma girir o kitaplar. Bak o kitaplar bağışladı. Gece yuxuma girir. Bir neçesinin arkasında gözüm kalmıştı. Hemşe özümü yıkıştıran ki gedim bir hapishana rehberliğine deyim ki bunu ben bağışlamışam o vaxtı. 3-4 tane kitapla aldım ben götürüm. Ama seni emin eliyirəm ki orada o kitabın biri de kalmayayım. Tullanıb mı nəzərdə tutursuz yoksa kimi tullanıb yani ki onlar kitabın değerini ne bileyim belki de 5-10 tanesini kimse götürüp aparıp falan. Ama böyle bir şeydi. İndi gelek bugün yazılanlara. Bugün yazılanlar her bir yazının bir insana verdiği menevi nesi olmalıdır. Nesi öğretmelidir insana? Bəli. İnsanı yaxşı nəyəsə çağırmalıdır. O Amerikanların Happy End'i var ya filmin axırında. Bəli, bəli. Çağırış olmalıdır da. Happy End de olmalıdır da, sonluğu gözəl olmalıdır. Sən mənə de görüm, axırıncı dəfə televiziyada veya dansa romanda müsbət qəhrəmanı nə vaxt görmüşsən sən? Mən ümumiyyətlə belə deyim də ki... Yeni şeylərdən biz, başlayalım. Bəli, müsbət qəhrəman... Belki de biz onu sadece olarak yarada bilmirik. Yarada bilmirik çünkü o müsbət qəhrəmanın elde ettiğini görmürük. Yoxdur belki. Ona göre o naliyyəti. Naliyyəti yoxdur belki. Ona göre o kitablarda əks olunmur. Mən sonuncu dəfə oxuduğum kitablarda sadece olarak hadisənin ya reallığın bir təsvirini görürəm. Ama o əgər belə deyək oradan çıxmaq lazımdırsa, bir irəliyə getmək lazımdırsa, mübarizə aparmaq lazımdırsa, nəyəsə nail olmaq üçün o mübarizəni görmürəm. Yəni o qəhrəman o mübarizəni mənə aşılamır. Tamam, göstərmir lazım. Mənə. Axı biz kitab oxuyanda bəli. İnsanın həyatı o kitabdan necə dəyişilə bilər? Biz təcrübə əldə edirik. Biz oradan bir təcrübə götürürük. Bəli, də təcrübə götürməliyik. Öyrətməlidir bizə nəsə. Bəli. Tutalım, yazılır. Yadında deyək, Əlbalacızadə rəhmətliyin. Bəli. Afganistan seriyası vardı. Hə, Bulvar ədəbiyyat onu adlandırırdılar. Oxuyurdular. Burada tapmaq mümkün deyil. Oxuyurdular onu. Afganistan bizə daxilən yaxındı da. Bəli. Müsəlman xalqıdır. Adətlərimiz bənziyir. Həm də təxminən gizli müharibə gedir orada. Ona maraq ucubatından, Afganları tanımaq ucubatından oxuyurdular. Hind filmlərinə baxırdılar. Hindistanı tanımaq üçün baxırdılar. İndi yazılan kitablar elə bilərlər çox oxuyuram. Mən oxumuram. Mənə kitabın müəllifi barədə fikir yürütmək üçün kitabı oxuyub oxumamağa dəyərmi? Onu aydınlaşdırmaq üçün bir səhifə oxumaq lazım. Bəli, bəli. Kitabların 90%-ni bir səhifə oxuyuram mən. Oxuyuram, oturum bura. Bilirsiniz, insan stimul tapmalıdır. Bak, ağır dövürdü. Maddi cəhətdən ağırdı. Mənəvi cəhətdən baskı içindeyik. Müharibəni Allah'a şükür ki, kurtardıq. Həm rəhbərliyimizin, həm xalqımızın istəyindən kurtardıq. Mən inanmıram ki, 30 il sonra başımıza elə bir şey gəlsə, biz bir də kurtara bilək. İnanmıram. Çünki insanlar tamam başqa yerdədilər. Biz heç müharibə olanda da mən sizə deyim ki, əhalinin yarısı heç müharibə olduğunu bilmədi. Bak, bu dəqiqə Rusiyada əməl edir. Çünki biraz lokal idi. O, Bakıdan uzaqda idi. Yo, aydındır. Təpəndə bomba düşsə biləcəkdi. İçində idi. Amma o bir neçə kilometr bizdən daha uzaqda idi. Əmanətdir, bomba yağır göydən.
Amma mən istədiyim 44 günlük müharibədə hətta Bakıya bomba düşməsə, yəni o Qarabağ ərazisində olsa da biz onun həyəcanlarını yaşadıq. Bakıda ola-ola bir mənalı şəkildə. Bilirsən niyə? Bax, biz o müharibə ərəfəsində son illər ərzində həmişə fikirləşirdik ki, ay qardaş, biz bu cavanlarla, biz də cavan olmuşduq, bu cavanlarla oranı necə azad edəcəyik? Amma bir faktoru nəzərə almamışdıq. Ora gedənlər heç biri Qarabağı, əksəriyyəti Qarabağı ümumiyyətlə görməmiş. Harada olduğunu da təsəvvür eləyən adamlardır. Cavan uşaqlardır. Nədə bu? Hə. 30 ildən doğulanlar idi. İnsanlar o məğlubiyyətin tənəsini ömrü boyu onun baskısı altında o qədər yaşayıblar ki. Heç Qarabağlı da deyil, Qarabağlı da dəxli yoxdur. Amma biz müharibə vəziyyətindəyik, biz məğlub, bizim torpağımızı alıblar. Bu evlərdə bu söhbətlər daim gedib. Mətbuatda bu söhbətlər daim gedib. Onlar məsələn, bezdilər də o vəziyyətdən. Mən elə qiymətləndirirəm. Məsələn, mənim üç oğlum bir-birindən asılı olmayaraq üçü də gizli ərzə vermişdi müharibəyə getməyə. Üçü də. Evdə bir kəlmə məsələn ki, mən belə bir fikrim var. Yox. Aparmadılar da, heç birini aparmadılar. Amma ki, üçü də ərzə vermişdi. Sonra müharibə qutarından sonra məlum olur ki, deməli, cavanların içində bu natamamlıq kompleksi, torpaqdan dolayı, itirdiyimiz torpaqdan dolayı natamamlıq kompleksi yaşayıb. Amma bizim torpağımızı alan olmasaydı, tutalım bir, başqa bir yüksək amal uğrunda gedəsi olsaydıq, mən inanmıram belə gedərdilər. Biz itirmişdik deyə qaytarmaq mənliyimizə lazım idi. Yəni, hər bir fərdin mənliyinə lazım idi. Baxın, mən indi bir müqayisə eləmək istəyirəm. Biz torpağımızı itirmişdik. Onun itirilmək o mənliyimizə çox pis təsir edirdi. Biz onun baskısı altında yaşaya bilmirdik və biz onu geri qaytardıq. Yəni, biz buna çalışırdıq, can atırdıq. Həmişə də deyirdik ki, müharibə edək, müharibə ilə biz onu geri alaq. Baxın, amma bu mədəniyyətin bu boyda deqradasiya olması, yəni bunu da itirmişik də, itirməkdəyik, elə deyilmi? Yəni ki, deqradasiya doğru gedirik, yəni bayaq dediyimiz kimi, ana dilində belə dürüst danışmaq artıq, dürüst danışan adamları bəlkə barmaqla göstərmək olar. Yazısı dürüst olsun, səlis nitqi olsun, fikrini ifadə edə bilsin. Dadənin yerini bilsin. Ən azından da heç olmasa dadənin yerini bilsin. Və rus dilində fikirləşib, hərfi tərcümə edib Azərbaycan dilinə, Azərbaycan dilində körlamasın rus dilinin hərfi tərcümələri ilə. Amma bu da bizimdir də, elə deyilmi? Bəs niyə onu qaytarmırıq? Niyə onu qaytarmaq uğrunda çalışmırıq? Buna kitab bizə öyrətməlidir mi? Qirayət, mütaliyə öyrətməlidir mi? Mən deyim, Arzu xanım, bizim cəmiyyətdə 10% adam ən uzağı. Özünü bu situasiyada diskomfortda hiss edir. 90% o televiziyada gördüklərindir onun elə bir yarısı. 90% özünü çox gözəl hiss eləyir. Ağzına gələni danışmaq, məsuliyyətsiz sözlər demək, kiminsə qara yaxmaq, kiminsə təzyiqinə cavab vermək filan. Bu situasiya onlar üçün əlavə əyləncə mənbəyidir. Bəlkə məsuliyyətsiz yaşamaq daha rahatdır. Əlbəttə, təbii. Ataların məsəli var, deyir. Sən dəli dərdi çəkincə, özün dəli ol, sənə dərdini çəksin. Bəli, elə bir məsələ var. Bu, el dilindən gəlmə şeydir. Həqiqətən insanlar üçün, bəzi insanlar üçün bu vəziyyətdə yaşamaq, əgər dolanışığı varsa, dolanışığı gəlirsə, qarın problemi həll olunursa, bu vəziyyətdə yaşamaq daha yaxşıdır. Məsələn, götürək ailələri. Götürək mobil telefon məsələsini. Bəli. Mən qadın verir mobil telefonu 2 yaşından uşağa. Niyə verir? Çünki uşaq onu bezdirəcək axı. Uşaq əyləncə istəyəcək bundan. Uşaq bundan başını qatmaq istəyəcək. Uşaq bundan söhbət istəyəcək. Yönəldir ora. Ora yönəlinə sonra özü parxmaqarədə gedə bilir, bərbəxaniyədə gedə bilir. Padruqalarına söhbət deyə bilir. Çox sərbəst. Ərinə deyə bilir ki, fastfooddan filan şey zakaz elə, sifariş elə gəlsin evə. Bu belə yola verir. Bu artıq fərqinə varmır ki, bax bu uşaq böyüyüb nə olacaq? Böyüyüb cəmiyyət üçün bir belə, məsələn, negativ şeyləri oxuyuruq da. Əvvəla,
Elə bilirsiniz Sovet vaxtında o negatif şeyler yok idi. Demirəm bu kadar. Var idi. Ama niye onları vermirdiler? Niye onları göstermirdiler? Çünkü informat sözü de bir təbliğatdır. Təbii ben sizden razıyam. Her bir informasyonun içinde aslında bir təbliğat var. İndiki kitablar bizim yaşadığımız adi hayatın boz 7. kopyasıdır. Bəli, mən ona gəlmək istəyirəm. 7. kopyası. Məsələn, akrabalar haqqında söhbət gedən bir film var. Ondan danışdılar. Mən yazılanları okudum. Apasiya mı? Hə. Yazılanları okudum, dəhşətə gəldim. Aha, o bizim məhlə dolub da. Sən nəyi çəkirsən? İncəsənət nəyə xidmət eləyir? Onu elə mən kamera qoyaram küçədə, paradını çəkərəm də. Mən elə girecek. Ona gəlmək istəyirəm ki, mən sizinlə tam razıyam ki, biz reallığı düzdür. Baxın, deyirlər ki, milyonçu filmi var idi də hindlilərin. Hə. O getdi Oscar aldı, çünki həyatın bütün reallıqlarını göstərmişdi. Mən şəxsən o fikrinə razı deyiləm. O Oscar ona görə iki orada məsələ vardı. Ona görə almışdı ki, birinci göstərdikləri nə idi? Oğlan namaz qılır, sonra gedir adam öldürür sifarişlə. İkinci, oğlanı öz hindli həm yerlisi döyür, pul uğurladığına görə mən nəyə uğurlamışdı, ona döyür. Və Amerikalı həmin an gəlir, onları ayırır və ona pul verir. Yəni döyülməyini kompensasiya eləmək üçün pul verir. Bu Amerikanın böyüklüyünü göstərir. Bəli, yəni humanizmini göstərir. Buna görə də onlar gedib Oscar aldılar. Amma filmin özünün də axı bir leitmotivi var idi, bir dramaturji xətti var idi. Bəli. Oğlan özünün öz o istədiyi qıza çatmaq üçün, həyatda nəyəsə nail olmaq üçün o gedirdi irəli. Heç nəyə baxmayaraq irəli gedirdi. Milyonçuya getdi, çıxdı, orada uddu, 1 milyon qazandı falan. Bizim ədəbiyyat, yəni mən kinonu qoyuram bir kənara, yəni bizim ədəbiyyat bunları insana öyrədirmi? Yəni mən deyək ki, kinosunu verdik, dedi, bizim real həyatda gördüyümüzü nə üçün göstərirsiniz ki bizə? Elə deyilmi? Yəni hətta mən hətta belə bir fikir də eşitmişəm ki, nə gözəldir ki, xalq dilini kitaba gətirirlər. Xalq dilini bədii filmlərə gətirirlər. Xalq dilini, yəni məişət dilini gətirirlər. Mən demirəm ki, biz ədəbi bədii cümlələrlə danışmalıyıq. Amma danışıq dili var. Amma danışıq dilində televiziyada çıxmaq olur. Danışıq dilində kinoya da çəkilmək olur. Bu, ədəbi bədii dildən fərqli bir dildir. Amma məişət dili də deyil. Bizim məhlə dili də deyil. Baxın, siz bununla razısınızmı ki, bədii ədəbiyyata o dil gəlsin? Və yaxud da ki, o yoxdur. Baxın, siz həm də eyni zamanda redaktorlərlə, tərcümə mərkəzində işləyirsiniz, tərcümələrlə məşğulsuz. Ümumiyyətlə, nə vəziyyətdədir bu sahə? Mən sizə bir şey deyim. Deməli, Azərbaycanda ümumiyyətlə nəşriyyat, kitab, istehsalı böyük problemdir. Nə ilə bağlıdır? Bağlılıq onlandır ki, bizdə redaktor institutu, tərcüməçi institutu, yoxdur. Naşir institutu. Bunlar hamısı məhv olmuş şeylər. Korrektor institutu. Yoxdur. Bəli. İnanın ki, bu nəşriyyatların əksəriyyətinin heç korrektoru yoxdur. Bu tam itib. Elə bilirlər ki, bu Azərbaycanın da bilir, savadlı oğlandı, bu redaktor ola bilər. Elə deyil. Redaktoru yetişdirirdilər. Redaktorların əlinin altında yetişirdi. Onların yanaşması ilə yetişirdi. İndi bu nəsildən nəslə ötürülmə bizdə hardadır? İlvar müəllim, redaktor belə deyək, mən hətta özüm biraz başqa cür baxıram ona. Hətta bir dəfə qanun nəşriyyatının rəhbəri Şahbaz bəylə də biz söhbətimizdə onu bildirdim. Mən o fikrimi ona dedim. Redaktor əgər tərcümə olunmuş əsəri redakta edirsə, bu tamamilə başqa bir məsələdir. Təbii. Amma redaktor, nəşriyyatda redaktor ümumiyyətlə başqa bir, siz dediniz ki, o instituddur. Yəni, yazıcı öz əsərini gətirir nəşriyyata. Məsələn, redakta edirsən. Məsələ təkcə redaktordan ibarət deyil də. Redaktor ilk növbədə onu oxuyub, ona rəy yazmalıdır ki, biz bu kitabı çap edəkmi? Yəni, o yarayırmı? Oxucu kütləsi üçün onu dəyirmi? Faydası var mı? Faydası var mı? Yoxsa biz sadəcə bir kağız işlədəcək? Kağıza da heyfdir. Ekonomi, qənaət etmək lazımdır. O rəy verəndən sonra hələ oturub yazıcı ilə mən düşünürəm, redaktor yenidən o kitabın üzərində işləməlidir. Hansısa fəsil çox uzanıb onu qısaltmaq lazımdır. Hansısa fəsildə çatmır nəsə, hansısa zəncirin hansısa bir halqası çatmır, bağlantı yoxdur. Bu fəsildən o fəsilə keçdin, nəylə, onu necə bağlayırsan sən ona və nəyə gətirirsən, o xətt, dramaturji xəttin axırı nəyə gəlib çıxmalıdır, bir nəsə olmalıdır, bir inkişaf olmalıdır,
inkişaf bir nəticəyə gəlir. Ümumiyyətlə, janrların özünün bəli. Dəqiq planı var. O institut özü yoxdur. Bəli, o institut özü, mən düşünürəm siz haqlısınız onu deyəndə ki, o institut özü yoxdur. İnstitut dağılıb, yoxdur. Bəli. Hansı yazıcıya, laf belə dünən başlamış olsun, baxırsan ki, uşaqdır, 35 yaşı var, deyil 20-ci romanımdır. Akşi, o necə yazır o romanları? Bir günün içində mi yazır? Mən hamıya müraciət eləmək istəyirəm. İnsan yazmaya bilərsə, gərək yazmasın. Yazmaya bilərsənsə, mən də gəncliyimdə Povest hekayələr zatlar yazmışam, qəşək də ikisədə doğurub. Amma sonra gördüm ki, mən yazmaya bilərəm. Yazmaq mənim daxili ehtiyacım deyil. Və yazmadım. Yazmaya bilərsənsə, yazırsansa, sən sadəcə informasiya mühitinizi bilirsən. İlvar müəllim, İçindən gəlmir yazırsan. Mən sonuncu sualımı sizə vermək istəyirəm, çünki verilişimiz artıq bitmək üzrədir. Biz aşağıda söhbət, yəni verilişdən öncə söhbət elədik. Siz dediniz ki, kitab heç bir mədəniyyətin heç bir problemini həll etmir. Yox. Nə danışmaq, düzgün danışmaq, düzgün nitq, düzgün yazmaq, bunları kitab oxumaq həll etmir. Mən məsələn nə demək istəyirəm, nəyə gətirmək istəyirəm. Bəlkə biz sadəcə olaraq baxın, mənim övladım, mən bir dəfə bizim evimizdə çox böyük kitabxana var. O övladım daha çox sənədli kitablar oxuyur, bədii kitablar oxumur, daha çox tarixə, deməli öyrənmək istəyir. Tarixi kitablar, fəlsəfə ilə bağlı kitablar, yəni bədii ədəbiyyatla qəti marağı yoxdur bədii ədəbiyyata, amma bədii ədəbiyyat olmayan kitabları oxuyur. Mən ona bir dəfə sual verdim, dedim, axı bədii ədəbiyyat əslində dili, nitqi, söz ehtiyatını zənginləşdirən bir vasitə ola bilər. Niyə oxumursan? Dedi, bədii ədəbiyyat başqa bir yazıcının əslində təxəyyülüdür, fantaziyasıdır. Mən o fantaziyanı oxuyub, vaxtımı niyə ona sərf edim? Mən daha çox bu başqa tip kitablar oxuya bilərəm, texnologiyayla maraqlana bilərəm, elmlə maraqlana bilərəm. Yəni, bu əsr artıq 21-ci əsr elm və texnologiyalar əsridir. Bəlkə bədii ədəbiyyatı bir qədər dincəlməyə qoyaq. Yəni, bəlkə bir onun da zamanı gələndə yenidən bir çəhləndiyi vaxt olar. İnsanların axı düşüncəsi bir az başqa yerədir. Çox gözəl mövqeydir. O da çox gözəl mövqeydir. O evladın mövqeyi çox gözəl mövqeydir. Həqiqətən, bu deməli insan inkişaf eləmək istəyir və elmi popülar, elmi, texnologiyanın bağlı informasiyalar almaq istəyir. Onları beynində həzm eləyib, özü üçün həyat qurmaq istəyir. Vaxt vardı bədii ədəbiyyatda. Məsələn, mənim atamın bir romanı vardı, Adlən Taliyi. Onu da qızların jurnalistikası, o yazılan vaxtı 50-ci illər idi, 50-ci illərin əvvəli. Qızların jurnalistikaya getməyi zadı biraz bəb deyildi. Məsələn, o əsərlə jurnalistikaya nə qədər insan cəlb olundu. Çox populyar roman idi, əl-əl gəzirdi, oxuyurdular, insan cəlb olundu. İndi mən İçində elə bir söz olsun ki, cəmiyyətə onu təqdim eləsin və cəmiyyət ondan fayda göstərsin. Elə yazıcı tanımıram. Tanımıram, indikilərdən. Elə yazıcı tanımıram ki, o nəsə yazıb deyər və hansı cavansa onun yazdığının oxuyub nəsə yaxşı bir şeyin dalınca gedər. Bax, elə bir yazıcı tanımıram. Yoxdur, bəli. Çünki qabaq var idi, 3, 5, 4, 10... Məsələn, məşhur yazıcılarımız, popülar, məşhur deyəndə biraz pis çıxır. Məşhurların, görürsən, kitabları elə rəflərdə qalırdı o vaxtda. O vaxtda kitab rəflərində qalırdı. 20 cilt bıraxıb, heç onun birincisinin üstünü açan olmuyor belə. Elə şeylər də vardı. O da Sovet dövrünün qüsurları idi. Çünki planlı təzərrüfat idi. Planlaşdırırdılar ki, filan kəs ildə bir dənə kitab yazar, yazıb çap eləyə bilər. İndi aç-bıraq dövrüdür. Açıb bıraxıblar. Kimin əlinə 5 maat düşürsə, oturur yazır. Mən bilmirəm. Axı bizim yazıcılar dünya tarixində də heç birisi, çox nadir yazıcı ola bilər ki, öz sənəti ilə dolansın. İndikilər yazıcılara peşə kimi baxırlar. Böyük yazıcıları araşdırsanız görəcəksiniz ki, onların hobbisidir yazdıqları. Onlar ehtiyacdan yazır. İstəyirlər yazmaq. İçin bölüşmək istəyir, ona görə yazır. Pul qazanmaq üçün yazmır.
Dünyanın hansı yerinde sen ancak o teknoloji kitaplar falan filan filan bu demle uygun ayaklaşan kitaplar pul kazandırabilir. Ama hansı yazıcı bu değege yazısıyla dolanabilir? Okuyan da yoktu, yazan da çoktu. Kabak bilirdin ki falan kitap çıktı satışa. Çıktı satışa, hamı cumhurdu o kitabı alırdı okuyurdu. Çünkü artık o kitap 4 defa süzgecden geçmişti. İndi ben evden böyle yazım, ele internetle gönderim, oradan da çap elesinler. Ne vereceğim o insanlara? Bu sizin o evladınızın münasebeti çok düzgün münasebet. Aynı şeyi benim küçük oğlumla deyir. Mesela kitap ben, içine belli, ben kitabı okuyarım, okumamışam. Son 30 yılda ben demeyi olar kitap okumamışam. Çünkü vaktim yoktu. Redaktörlüğüm, informasyon çoktu. Ben okuyarım bilirsiniz ne var? 10 nefer benim inandığım adam mene desin ki filan kitap, yaxşı kitap ben okuyum. Diyen yoktu. Bir nefer de demir, bir nefer demir ki. Ama falan bu o kitap demek değil ki yaxşı kitabı yoktu. Qibdə de olabilir, həsəd de olabilir. Belki yok, yazıpoz adamların göre, yazıpoz adamların arasında həmişə qibdə, o rəqabət, paxıllıq, dəstə qurmaq. İndiki yazıcılar bilirsiniz necə populyar olur 90%. Ətrafına bir 6 nəfər yığır. Bu 6 nəfərlə otururlar bir məclisdə. Bu onun sağlığına deyir ki, sən dahisən. O bunun sağlığına deyir, mən dahisən. Bir nəfər qıraqdan onun əsərindəki səhnə yadıma düşdü. Bir nəfər qıraqdan onun birinə, o 6 nəfərdən birinə desə ki, hə, filan şeyi niyə belə yazmışsan? Belə eləməyirdin, belə eləyirdin. O 6-sı da cumhur həmin adamın üstünə. Sosial şəbəkələr, internet, məclislər qoyurlar onu müzakirəyə, it gününə sallar çıxır. Bax, niyə gənc yazıcılarımız ancaq köhnə yazıcılara sataşmaqla populyar olmaq istəyirlər? Bu bizim nə boyda problemdir? Bilirsən nə boyda problemdir bu? Dünənin, sən dünəninə necə gülə bilərsən ki, dünənin üstündə sən bugün varsan və sabah da bugünün üstündə olacaq. Bəs sənə baxıb kimlər yetişəcək? Əsas problem budur. Bir nəfər dedi ki, şikayətləndi, artıq xeylaq yaşı var, şikayətləndi ki, bu cavanlar da belə-elə. Dedim, sən öz cavanlığın yada sal. Sən nədən gəlmiş? Sən gəlmişsən o dövrün böyük yazıcılarını damğalamaqdan. Kimisə vurub, kimisə qaldırmaqdan. Bu prosesdir. Sonu heç olmasa görünür mü sizə? Yəni, bir yaxşılığa doğru, işıqlı bir gələcək. Mən yaxşılıq nəyə deyərəm? Fransa irəli. Var mı? Yaxşılıq nəyə deyərəm? Yaxşı. Yaxşı olardı ki, məsələn, uşaqlar heç olmasa sən kimi fikirləşsinlər. Bir informasiya, bir texnologiya, bir obrisi, bir dünya görüşümü artıran bir şey. Dünya görüşü sıfırdır. Sıfır. Kimiyle danışırsam ben bugünkü mesela 30-40 yaşında değilim, 40 yaşımı 35'e kadar o değişiklikten sonra, müstəqil olandan sonra yetişen uşaqlarda ne uşağı? Elmlər namizədi var ki IQ'su biz 3. sinifde okuyanda ondan çok uydu. Bir belə disertant var. Bir dəfə sən götür, bu ümumi cəmiyyət bəlası, bir dəfə götür o dissertasiya siyahlarına bax. Gör nədən, bu siyahı çıxır da, bax. Bilirəm, İlqar müəllim. Dəhşət deyə danışmalıdır. Yəni, dəhşətli bir şeydir. İnsanlar elə bil ki, lazımsız işlə məşğul olmağı özləri üçün fəxr bilirlər. Lazımsız işi mənə gördürmək mümkün de öyle. Aydın. İlqar müəllim, çox sağ olun. Verilişiniz artıq bitti. Dərdimiz çox, mən bilirəm, ürəyiniz doludur. Çox təəssüf ki, bizim vaxtımız da artıq bitti. Mən sizə təşəkkür edirəm, siz verilişimdə iştirak etdiniz və fikirlərinizi bölüşdünüz. Mən izləyicilərimizə də təşəkkür edirəm ki, bizə vaxt ayırdılar. Biz bugün mədəniyyətimizdən danışdıq. Kitab mədəniyyət, kitab oxumaq, kitab almaq, kitab yazmaq mədəniyyətindən danışdıq. Mənim qonağım publisist, jurnalist, yazıcı İlqar Əlfoğlu idi. Sağ olun. Thank you.